Salam Cavad bəy. Hal-hazırda siz inzibati saxlanılanlar mərkəzindən çıxdınız. Fuad bəy, səhhəti, vəziyyəti necədir? Fuad İsmailovla görüşdüm. Səhhəti normaldır. Saxlama şəraitindən də heç bir şikayəti yoxdur. Hal-hazırda da deməli öz durumu da kifayət qədər normaldır. Fuadla bəzi məhkəməsinin gözlənilən apellyasiya məhkəməsi ilə bağlı bəzi məsələləri müzakirə etdik. O, keçən dəfə olduğu kimi yenə də özünü təqsirli bilmir və narkotik maddənin ona məxsus olmadığını bildirir və həbsinin də hansı səbəblərdən olduğunu bir daha da həmin mövqeydə dayanır. Bu da inandırıcı deyil. Şəxs iki dəfə dalbadal tutulur. 2 ay inzibati məsuliyyətə cəlb edilir. Yəni, biz bu məsələləri də onun birinci işini artıq Avropa İnsan Hüquqları Məhkəməsinə göndərmişik. Bu işini də göndərəcəyik. Əgər apellyasiya məhkəməsi bizim qane eləyən müsbət qərar qəbul etməsə. Birinci həbsindən onun yanına gələn vətəndaşlar, dostlar, tanışlar predasiyalar göndəriblər, pul qoyublar. Bunlar heç biri çatmayıbdır. Sadəcə biri çatıbdır. O da sizinlə danışdıqdan sonra öz anası. Cəmi 10-ca manat pul. İndiki həbsi? Yox. Ondan əvvəlki həbsi? Bundan əvvəlki həbsini. Bundan bağlı. Bilirsiniz, Fuad özü təəssüf ki, belə deyək də, birinci həbsdən azad olunandan sonra onun ikinci həbsi ilə arasındakı fərq çox az oldu. Yəni, bu məsələləri biz müzakirə eləyə bilmədik. Amma bu məsələlərlə bağlı biz araşdırıb rəsmi qaydada biz müraciət eləyəcəyik. Hesab eləyirəm ki, burada hər hansı yanlışlıq olubsa, o düzəldilməlidir. Qanunsuzluq olubsa, bununla da bağlı tədbir görülməlidir. Bəs bir neçə gün bundan öncə onun dostu gəlibdi, yenə peredasiya verirdi və bunlar çatıbmı özünə? Hal-hazırda o mənə bildirdi ki, ona bir dəfə sovqat və 10 manat pul çatdırılıbdır. Yəni, ondan artıq qeym əşyaları olub. Bəli. Onu da məndə olan məlumata görə valideyni çatdırıbdır. Aydın. Təşəkkür.